Marnuli Yerli Üz İdarəsi 2021-ci il ərzində bələdiyyə ərazisindəki sahibsiz itlərin sığınacağa aparılması xidməti üçün 42.360 lari xərcləməyi planlaşdırır. Marnuli Meriyası itlərin sığınacağa aparılması üçün tenderi 24 fevral tarixində elan edib. Tender sənədlərinə görə qalib şirkət bələdiyyə ərazisində 1 il ərzində 353 it tutmalı olacaq. Onları sığınacağa aparacaq və müayinədən sonra sterilizasiya, axtalama, peyvənd və digər baytar xidmətləri göstərəcək. Şirkət qeyd olunan proseduraların aparılmasından sonra qeydiyyatdan keçmiş itləri yenidən həmin itləri tutduğu məkana, yəni Marnuli bələdiyyəsinə qaytarmalı olacaq. İllərdir ki, yerli özün idarə bu kimi tenderlər elan edir. Ancaq xərclənən pulun miqdarı heç vaxt 21 min laridən artıq olmayıb. 2021-ci ildə də həmin miqdarda pul xərcləməsi planlaşdırılırdı. Sonuncu, 2020-ci ilin 15 dekabrında elan edilmiş tender də bunu göstərir. Həmin tender 2021-ci ildə həyata keçiriləcək işlər üçün elan edilmişdi. Ancaq həmin tender baş tutmamışdı. Tenderdə yalnız bir şirkət iştirak edib. Meriya onu bir neçə səbəbə görə tenderdən kənarlaşdırıb. Səbəblər arasında baytarlıq ixtisasını təsdiq edən sənədin təqdim olunmaması da var.